Salam, hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlər, kanalımızın dəyərli izləyiciləri. Bu videomuzda sizlərlə bugün may ayının 5-də Kaspi kurslarının təşkil elədiyi blok sınav imtihanının Azərbaycan dili suallarının izahına baxacaq və həqiqətən də çox əla suallardır. Özünüzdə yəqin ki, videonun irəliləyən dəqiqələrində görərsiniz bunları. Və yeri gəlmişkən, hər birinizə qarşıdan gələn imtihanlarda uğurlar arzulayıram. Həm 26 may, həm də iyul ayında olacaq imtihanlarda. Və əgər bizləri müəllimlər də izləyirsə, sertifikasiya imtihanına hazırlaşan, MİQEH hazırlaşan müəllimlərimizə də uğurlar arzulayırıq. Və aranızda əgər 9-10-cu siniflər varsa, 9-10-cu sinif şagirdləri varsa, onlar üçün bir balaca elanı diqqətinizə çatdırım. Növbəti il üçün bizim həm canlı dərslərimizə qoşula bilərsiniz, bizlə hazırlaşa bilərsiniz. Həm də onlayn şəkildə ölkənin istənilən yerindən bizə yazırsınız. WhatsApp nömrəmizi qeyd edirəm. Deməli 070-535-35-55. 55-i də necə yazdımsa top vurub elə bil. Hə, deməli belə 535-35-55 070-lə bu nömrəyə yazırsınız. Növbəti il üçün dərslərimizdə iştirak etmək istədiyinizi bildirirsiniz və qruplarımıza qoşulursunuz. Demək ki, həm il ərzində sizlərə canlı şəkildə Zoom-dan dərslər keçirəcək, həm sınaqlar işləyəsi çoxlu sayda və bu da sizi imtihanlara bir addım daha mükəmməl şəkildə hazırlayacaq. Ehtiyac yoxdur. Məsələn, əgər onlayn dərsə qoşuluramsa, bəzən mənə ən çox verilən suallardan biri, müəllim, mən onlayn dərsə qoşuluram. Başqa müəllim yanına getməyə ehtiyac varmı? Xeyr. Hamısını biz eləyirik sizin üçün. Narahat olmayın. Dərsinizin sual cavabıdır. Sonra sınaqlarınızın izahıdır. Yəni, oturursunuz, hətta vaxt itirmədən, bu onlayn dərsə hazırlaşanlar üçün deyirəm, yəni vaxt itirmədən oturursunuz evinizdə hazırlaşırsınız. Canlı dərslərimiz də Gəncə şəhərində və Göranboy rayonunda təşkil olunur. Hər kəs bu ərazidə yaşayanlar da qoşula bilərlər. Və bir də 26 may imtihanına qədər, eyni zamanda iyul ayının imtihanına qədər sınaq qruplarımız var. Həqiqətən mükəmməl bir sınaq qruplarıdır. Dövlət İmtihan Mərkəzinin qəbulları, eyni zamanda dövlət sınaqları, OTK sınaqları və Kaspinin bir çox sınaqları. Bunları işləyə bilərsiniz bizlə bərabər. Həftədə 4 dənə sınaq, 2 dəfə dərs, ən çox düşən mövzular sizlərə bir-bir belə deyim, izah olunmur, amma sual cavab eləyirik bunları. Bunlara da qoşula bilərsiniz. İndi elə vaxt itirmədən, əgər bu il imtihan verirsinizsə, onda indidən yazıla bilərsiniz o qruplarımıza. Qeyd edim ki, əvvəlki deməli, sınaqları, yəni biz ayın 15-dən başlamışıq sınaqlara. Həmin sınaqları da siz qrupa qoşulanda görmüş olursunuz. Həm sınaqları, həm izahlarını, hamısını, həm də dərsləri. Belə, reklamlar bitdi. Başlayaq. Əsas məsələ. Kaspinin bugünkü suallarına baxaq. Deməli, nə deyir? Verilmiş cümləyə əsasən cədvəldəki uyğunsuzluqları müəyyən edin. Deməli, burada doğrular verilib, burada yanlışlar. Yeni maşınlar buxar mühərrikləri ilə hərəkətə gətirilirdi. Birinci, bunu təhlil edək, çünki görürəm, sintaktik təhlilindən bağlıdır. Nə edirdi? Hərəkətə gətirilirdi. Nə? Maşınlar. Hansı maşınlar yeni? Nə ilə hərəkətə gətirilirdi? Deməli, buxar mühərrikləri ilə. Nəyin vasitəsi ilə deyək də? Belə, deməli, baxaq görək. Deyir ki, mübtədə söz birləşməsi ilə ifadə olunmuşdur. Mübtədə hanı? Maşındır. Ona görə bu yanlış fikirdir. Bizə doğrular lazımdır burada. Daha doğrusu, elə bizə yanlışlar lazımdır. Çünki uyğunsuzluq deyir. Uyğunsuzluq deyəndə məndən sizə bir tövsiyə. Bunların yerini dəyişin. Bura yazın yanlış. Bura yazın doğru. Axı, bizə uyğunsuz olan deyir. Uyğunsuz. Deməli, yanlışı buradan götürəcəyik, doğrunu buradan. Çünki dəyişdim mən yerini. Xəbər indiki zamanda olan frazoloji birləşmə ilə ifadə olunmuşdur. Xəbər hərəkətə gətirilirdi. Bəli, indiki zamanda olan frazoloji birləşmədir. Hərəkətə gətirmək doğrudur. İkinci dərəcəli üzvlərdən yalnız biri işlənmişdi. Yalan deyir. Və təyin də var, tamamlıq da var. Ona görə bu səhvdir. Dörddə deyir ki, nümunədə köməkçinin nitqisələrindən yalnız qoşma işlənmişdir. Yalnız qoşma işlənibmi? Deməli, ilə qoşması var. Doğru fikirdir. Sonra mübtədə ilə xəbər arasında kəmiyyətə görə uzlaşma pozulmamışdır.
Amma pozulub. Fikir verin, maşınlar cəmdədir, xəbər hərəkətə gətirilirdi, təkdədir. Ona görə də bu yanlış fikirdir. Uzlaşma kəmiyyətə görə pozulub. İndi bəziləri baxıb deyir ki, müəllim, axı cansızdır filan. Cansız o normadır, o normanın qaydasındadır. Məsələn, bizə desə ki, burada norma gözlənilib, norma hə, gözlənilib. Amma uzlaşma pozulub. Burada da deyib, pozulmamışdır. Ona görə səhvdir. Deməli, biz buradan doğru yazdığı yerdən, buradan yanlışları götürəcəyik, çünki uyğunsuzluq demişdir. 1-3, buradan da doğrunu götürəcəyik, çünki burada da yanlış yazıb, uyğunsuz olanı doğru olur. Deməli, 1-3-4. Cavab olar, Y variantı. Növbəti sual baxaq. Belə bir sualdır, deyək ki, nümunələrdən biri bağlayıcısız bağlanmış tabiəsiz mürəkkəb cümlədir. Yəni, bağlayıcı ilə bağlanmayıb. Məsələni ciddi şəkildə müzakirə etdik, ortaq məxrəcə gələ bilmədik. Baxın, müzakirə etdik biz, ortaq məxrəcə gələ bilmədik biz. Deməli, ortaq məxrəcə gələ bilmədik. Ortaq məxrəcə gəlmək, bir yerdə frazoloji götürək bunu. Kim biz? İkisini deyən bizik. Ona görə bu artıq tabiəsiz deyil. Bu eyni mübtədiyə bağlı həmciz xəbərlərdir. Qalmaq istəyir, qalsın. Bu şərt budaq cümləsidir. Qalmaq istəyirsə, qalsın. Sayısını artıra bilərsiniz. Ona görə bu da deyil. Məlumatlar qəzetdə dərc olundu. Ölkə bu hadisəni sevinclə qarşıladı. Dərc olundu nə məlumatlar? Qarşıladı kim? Ölkə. Deməli, ölkə bir mübtədadır. Məlumatlar da bir mübtədadır. Hər xəbərin özünün mübtədası var. Tərəflər arasında bağlayıcı varmı? Yoxdur. Bizə də deyib bağlayıcısız olsun da. Bizə nə lazımdır ki? Budur cavab. Ya uşaqlar yanı gördüksə artıq bağlayıcı var. Atın geçsin, nə olur olsun. Uşaqların səs-küyü həyəti bürümüşdür. Və bu səs-küy quş balalarının civiltisini xatırladırdı. Bürümüşdür nə? Uşaqların səs-küyü. Xatırladırdı nə? Nə xatırladırdı? Səs-küy. Hərəsinin özünün mübtədası var, düzdür, mürəkkəb cümlədir, tabiəsizdir, amma ortada bağlayıcı var. Bizə də deyib bağlayıcısız. Atırıq, C variantı. Növbəti üçüncü suala baxaq. Cümlələrdən hansında təyinin əlavəsi işlənmişdir? Təyinin əlavəsi işlənmişdir. İndi buralar bütün əkin sahələri suvarılacaqdır. Suvarılacaqdır. Haralar, buralar, bir də bütün əkin sahələri. Bu təyin deyil. Dünən buraya gələn, səni axşamacan axtaran oğlan nədənsə narahat görünür. Nə edirdi? Narahat görünür. Kim? Oğlan. Hansı oğlan? Dünən buraya gələn, səni axşamacan axtaran. Bunu tirə qoysaydı əlavə kimi düşünə bilərdik, amma belə həmcüsüzdə daha yaxındır. Ona görə bu da deyil, həmcüsüzdür. 5 gün əvvəl, aprelin sonu, biz onu şəhər kənarında görmüşdük. Nə etmişdik? Görmüşdük. Kim? Biz. Deməli, nə vaxt, nə zaman? 5 gün əvvəl, aprelin sonu, burada zəhliyin əlavəsi var. Kəndlilərimiz, çobanlar, onun sürülərini otlağa aparmışdılar. Kim? Kəndlilərimiz, çobanlar. Əlavədir burada da mübtədanın əlavəsi. Deyil. Əvvəlki, bir həftə qabaq baş tutan görüş onun həyatında dönüş nöqtəsi oldu. Nə etdi? Dönüş nöqtəsi oldu. Nə? Görüş. Hansı görüş? Əvvəlki görüş. Hansı görüş? Bir həftə qabaq baş tutan görüş. Deməli, əvvəlki sözünü bir həftə qabaq baş tutan sözü izah edib. Deməli, baxın, təyinin əlavəsi burada var. Cavab Y. Dördə baxaq. Qatırlar ismi ilə bağlı səhvi göstərin. Səhvi müəyyən. Burada qatırlar deyil. Qatırlar. Qatır heyvanı da bilirsiniz, onu nəzərət dur. Qatırlar necə tələffüz olunur? Baxın, tələffüzünü mən bura qeyd edeyim. Qatırlar. Qatırlar. Amma indiki zaman, gələcək zamanda feil desəydi, o zaman qatırlar. Qatırlar. Onlar bir şeyi bir-birinə qatırlar. Qoşallığı olardı. Amma burada isim dediyinə görə qatırlar. Vurğusu ikinci cəyə düşür, yalan deyil. Vurğusu ondadır. Bizə də səhvlər lazım deyil. Qarşılığı olmayan iki müxtəlif samit işlənmişdir. Qarşılığı olmayan iki müxtəlif samit yazılışda var. Amma biz tələffüzə baxmalıyıq. Burada üç dənə eyni samit işlənir. Yanlışdır. Lar şəkilçisinin yazılışa tələffüzü fərqlənir. Fərqlənirmi? Bəli, görürük. Lar, rar olur. Deməli, doğru fikirdir. Cümlə üzvü kimi işlənsə, mübtədə rolunda çıxış edə bilər.
Qatırlar otluyurdular məsələn. Ola bilər, niyə olmasın ki? İsimdirsə müftəda ola bilər. Tərkibində iki qrammatik şəkilçi işlənib. Burada da sözün kökü qat deyil. Qatır heyvandır, lar da cəm şəkilçisidir. Ona görə də 2 deyil, 1-dir. Onda yalandır, səhvdir, götürmürük. Götürmürük deyəndə daha doğrusu səhvləri götürəcək. Yəni axırda 1 2 5. Cavabımız Y variantı. Növbəti suala baxaq. 5-ci sualda deyir ki, sual ədatının köməyi ilə yaranmış sual cümləsini müəyyən edin. Sual ədatı ilə yaranmış sual cümləsi. Fövqəladə hallarda necə davranmalıyıq? Burada necə sual əvəzliyidir, ədat deyil. Gedənlərin hara getdiyini bilirsiniz. Burada da heç intonasiyayla yaranıb, bu hara sözü bizi çaşdırmasın. Deyir, hara getdiyini bilirsiniz, bilirsiniz. Yəni, ədat deyil. Heç əvəzlik var, əvəzliklə belə yaranmayıb. Nə ilə yaranır? İntonasiyayla. Yəni, bu qədər məlumat sizə azlıq edir. Baxın, yəni görürsünüz. Sual ədatıdır və cümlədə sual cümləsidir. Yəni ilə yaranıb, cavab C. Kamalın bu barədə məlumat verməyəcəyini bilmirsiniz. Burada da intonasiyayla yaranıb, ədat yoxdur. Xalqın necə yaşadığından xəbəriniz var. Burada da baxın, yaranan sual cümləsini nə yaradıb? İntonasiya. Sual əvəzliyi olsa da cümlədə necənin cavabını istəmir axı bizdən. Demir, necə oxuyur? Desəydi yaxşı, o necənin cavabını istəsəydi, onunla yaranardı. Amma deyir ki, xalqın necə yaşadığından xəbərin var. İntonasiya ilə yaranmış sual cümləsi. Cavab C variantı oldu. 6-cı suala baxaq. Belə, bu arada bir dənə sertifikasiya hazırlaşan müəllimlər üçün bilirəm, ayın 10-u, səhv eləmirəmsə 16-sıdır, yoxsa 6-sıdır imtahanları var. Paket halında bizim dərslərimiz var. Hər bir mövzunun izahı, videosu və altında sınağı. Bir sınaq deyil. Hər mövzuya aid, məsələn, xırda mövzulara aid bir sınaq, iri mövzulara aid 2 sınaq, 3 sınaq, hətta ümumi sınaqlar var. Ümumilikdə 107 dənə faildir. Təsəvvür edirsiniz. 107 dənənin bir 30-40 dənəsi dərs mövzularıdır. Qalan hamısı sınaqlardır. Yəni, onu əldə edə bilərsiniz ucuz da qiymətə. Özünüz üçün tez bir zamanda hazırlaşa bilərsiniz. Bunu abituriyentlər də edə bilər təbii ki. Biraz hazırlığa getməyənlər falan onlar üçün yaxşıdır. Amma daha gözəli vaxtında oxumaqdır. Başdan başlamaqdır. Hansı nümunədən cümlə yüzləri ilə qrammatik cəhətdən əlaqələnməyən söz tiplərinin hər ikisi işlənmişdir? Aha, cümlə yüzləri ilə qrammatik cəhətdən əlaqələnməyən söz tipi nədir ki? Xitab və ara sözlər. Bəli, xitab və ara sözlər. Bizə deyir ki, xitab və ara sözün ikisi işlənsin. Gəray bəy, yəqin ki, qonaqların nə zaman gələcəyini soruşursunuz. Gəray bəy, bu da xitabdır, yəqin ki, də modal sözdür, deməli, A variantıdır. Səməd də doğrusu bu anı gözləyirmiş, doğrusu burada modaldır, amma xitab yoxdur. Fikrimizcə, Fikrət, Rəhim bu işin öhdəsindən gələcəklər. Gələcəklər dediyinə görə, burada bəziləri fikirləşər, fikrimizcə modal sözdür, mən Fikrəti xitab götürürüm. Götür, canın sağ olsun, amma axırına bax da. Rəhim bu işin öhdəsindən gələcəklər olar, olmaz. Deməli, gərək 2 nəfər olsun. Kim Fikrət, kim Rəhim. Ona görə bu da nə olur? Təkcə ara sözlər olur. Dəyərli insanlar, artıq bugündən yeni müəssisəmiz sizin xidmətinizə hazırdır. Dəyərli insanlar xitabdır, ara söz yenə yoxdur. Əziz həmkarlar, bu işlərin hamısı şəhərimizin gözəlləşməsi üçündür. Burada da əziz həmkarlar xitabdır, yenə ara söz yoxdur. Cavab A. 7-ci suala baxarıq. Xəbəri məlum növdə olan feillə ifadə olunmuş şəxsi cümləni müəyyənləşdirin. Xəbəri məlum növdə olsun, amma şəxsi cümlə olsun. Şəxsi cümlə. İclasda çox mühüm məsələlərə baxılacaq. Baxılmaq şəxsi növdə olan feildir, məlum növdə deyil. Yolun buradan keçməsi ilə bağlı yeni razılığa gəlinib. Razılığa gəlinmək, bu da kim tərəfindənsə razılığa gəlinir, bu da şəxsi növdə olan feildir. Baxın, şəkilçisi də var. Razılığa gəlinib, bir yerdə frazoloji birləşmədir. Ona görə bu da deyil. Yəni, bizə məlum növ lazımdır. Bildiyiniz məlum növdə frazoloji belə şəxsiz cümlənin xəbəri olsun. İlyas oyananda artıq gün ortadan xeyli keçmişdi. Baxın, nə etmişdi? Deməli, keçmişdi. Nə vaxt İlyas oyananda? Nədən gün ortadan? Nə bilim?
Yəni burada görürsüz mübtədə yoxdur, artıra da bilmir. Elə C variantında da şəxsi cümlədir. Zibeydə bu mahnını xüsusi həvəslə oxuyardı. Oxuyardı məlum növdə olsa da kim Zibeydə? Bunun mübtədası var. Onun bu şeirinə digər şairlər də münasibət bildirdi. Deməli, bildirdi, nə etdilər? Münasibət bildirdilər, bildirdi. Kim şairlər? Bunun mübtədası var, bu şəxsi cümlə deyil. Ona görə də nədir? Cavab C. 8-ci suala baxaq. Fərqləndirilmiş sözün səhv yazıldığı cümləni müəyyən edin. Fərqləndirilmiş sözün. Deməli, insan zeyninin nələrə qadir olduğunu tam müəyyən etmək hələ mümkün deyil. Zeyn sözündə isaiti düşməli idi, düşüb. Yəni, burada bir səhv yoxdur. Bizə səhv lazımdır. Nəsillərdən nəsillərə keçən bir şöhrətim vardır. Nəsil, nəsil. Burada cəm şəkildi sartırılıb. Ona görə də burada nəsil sözündə inin düşməsi düzgün olmazdı. Ona görə burada da düzgündür. Bizə səhv lazımdır. Gəlin elə plusluyum, bunlar düzgünlərdir. Minusladığımızı götürəcək cavab kimi. Ey könlüm, bu nə qəmdir yüklənim sən? Könül sözündə mənsubiyyət artırılıb, könül nınalının arasında üy olmalı idi, amma düşüb. Burada da normal bir prosesdir, düşüb. Səhhətin qədiri xəstəlikdə bilinir. Qədiri yox, qədri. Qədir sözündə bu i saydı düşməli idi. Çünki saytla başlanan şəkil çartırılıb. Cavab olacaq D variantı. Burada səhv var. Bu qədər ağır dövrlərdən sonra oğlunun oğul sözündə də oğul. Bu sayt düşüb. Niyə? Çünki oğlu mənsubiyyət var burada. Ona görə D variantında səhvlik var. Düşürməyiblər, düşürülməli şeyi. Qeyri-müəyyən miqdar sayının sayının ismin yerində işləndiyi nümunə. Yəni, ismin yerində işlənmək nədir? İsimləşməsi. İsmin yerində işləndiyi nümunəni müəyyən edin. Məhsulun xeyli hissəsi nə qədər xeyli? Burada ismi xüsusiyyətini daşımayıb. 11-cilər ismi xüsusiyyətini daşısadır, amma qeyri-müəyyən miqdar sayı deyil. Atırıq. Burada da başqa bir sayı görmürük. Buğdanın 5-də 3-ünü ağa özü üçün istəyir. Nəyi? Buğdanın 5-də 3-ünü. Burada isimləşib, amma qeyri-müəyyən deyil, kəsirdi. Bu əsəri yaza bilmək üçün müəllif bir çox kitablar və qaynaqlara müraciət etmişdir. Nə qədər? Bir çox. Burada da isimləşməyib. Qeyri-müəyyən olsa da isimləşməyib. Müharibələr zamanı mədəniyyət ocaqlarının çoxu nə zərər görmüşdür, nə mədəniyyət ocaqlarının çoxu. Baxın, çox sözü isimləşib. Özü də qeyri-müəyyən miqdar sayıdır. Bizdən də bunu istəyir. Cavab ye. Bu arada imtahanda iştirak etməyənlər də ekranı saxlayıb baxa bilərlər, ara sıra suallara baxa bilərsiniz. Və belə sınaqlar eyni zamanda OTK, DİM sınaqları işləmək, izahlarından bir yerdə videolarına baxmaq istəyirsinizsə, imtahan qabağı ən çox düşə biləcək məsələləri öyrənmək istəyirsinizsə və onların üzərində hazırlaşmaq istəyirsinizsə, ayın 26-sına qədər sınaq qrupumuz var, bir dənə də ondan sonra dərhal başlayacaq. Yeni sınaq qrupu, amma yeni başlayacaq sınaq qrupunda əvvəlki sınaq qrupunun materialları işlənməyəcək. Hamısını işləmək istəyənlər ikisinə də qoşulmalıdırlar. Və belə, qoşula bilərsiniz, nömrəni də qeyd etmişdim əvvəldə, videonun əvvəlində var. Belə, verilmiş cümlələrlə bağlı ortaq fikri müəyyən edin deyir, ortaq fikri. Kəndə yenicə daxil olmuşduq ki, Qazaq atlıları da arxa tərəfdən hücuma keçdilər. Deməli, yenicə daxil olmuşduq ki, bu cümlədə deməli, sxem olaraq belə veriləcək. Budaq cümlə qabaqdadır, birinci işlənib. Yenicə təzə sözü də burada var. O bizə deyir ki, budaq cümlə qabaqdadır. Və ikinci cümləyə baxaq. Şəhəri qaranlıq bürümüş, küçələrdəki insanlar evlərinə çəkilmişlər. Nə etmişdi? Qaranlıq bürümüşdü şəhəri. Nəyi? Tamamlıq. Nə etmişlər? Evlərinə çəkilmişdilər. Kim? İnsanlar. Bu da tabesiz mürəkkəb cümlədir. Aha. Cümlənin xəbəri keçmiş zamanda olan feillə ifadə olmuşdur. Daxil olmuşduq, keçdilər, bürümüşdü, çəkilmişdir. Elə variantı doğrudur da, ortaq cəhət budur. A variantı. Hamısı keçmiş zamanda. Tərkib hissələrindən biri digərindən asılı olandır. Birincisi tabeildir, ikincisi tabesiz. Bu, ortaq deyil, fərqlidir. Tərkib hissələri bərabəri uyğun mürəkkəb cümlədir. Bu da səhvdir. Birincisi tabeildir, ikincisi tabesiz.
Tərkibində qeyri-müəyyən şəxsli cümlə də iştirak etmişdi. Burada qeyri-müəyyən şəxsli cümlə hansı cümlədə iştirak edib ki? Hamısının mübtədası var. Hücuma keçdilər kim? Qazaq atlıları, insanlar evlərinə çəkilmişlər. Çəkilmişlər kim insanlar? Yəni, üçüncü şəxsin cəmində olan, xəbər üçüncü şəxsində cəmində olan cümlələrin mübtədası var. Onda müəyyən şəxslidir. Tərkib hissələri bağlayıcı ilə bağlanmışdır. Bu, birinciyə aiddir, iki bağlayıcı var. İkincisi, hər hansı bir bağlayıcı yoxdur. A variantı düzüydü. 11-ci suala baxaq. Hansı cümlədə suala cavab tələb etməyən ikinci dərəcəli üzv var? Deməli, sual vermədiyimiz ikinci dərəcəli üzv istəyir bizdən. O da nə ilə ifadə olmalıdır? Təbii ki, sual əvəzlərindən. Onu tapacaq. Çünki, belə deyim də, cümlədə sual vermədən iki tip cümlə üzv götürürük. Ya sual əvəzliyi, ya da predikativ xəbərlər. Predikativ xəbər ikinci dərəcəli üzv dediyinə görə xəbər variantını atırıq. Çünki xəbər istəmir bizdən. Ona görə sual əvəzində ifadə olunmuş ikinci dərəcəli üzv tapacaq. Axşamki atəşfəşanlıq orada olanları da valeh etmişdim. Nə etmişdi? Valeh etmişdim. Nə? Atəşfəşanlıq. Hansı atəşfəşanlıq axşamki? Kimi orada olanları? Görürük ki, fikir versəz. Burada görürük ki, deməli, cümlə üzvlərinin hamısına sual verdik. Atdıq bunu. Hikmət ağa özü də bilmir ki, nəyi Səmədə etibar edir. Bilmir kim? Hikmət ağa özü bilmir. Bu əlavə kimi işlənilmiş şeydir. Hikmət ağanın özü deyək də belə. Burada da deyir ki, nəyi Səmədə etibar edir. Nə edib etibar edib? Nəyi elə özü sualdır da. Buna bir də təzdən nəyi sualını vermək olarmı? Elə cavab B variantıymış. Görürsünüz. Suala cavab verməyən tamamlıq var. Nəyi? Kimə Səmədə bu da suala cavab verir. Demək, B variantında bəli, həmin o dediyi söz nəyi sözüdür. Onun bu işlərdən xəbəri yoxdur. Yoxdur nə? Onun xəbəri. Burada da xəbər suala cavab verir, vermir. İkinci dərəcəli üzv deyil. Biz artıq anlayırıq ki, heç kim onun dediklərinə əhəmiyyət vermir. Anlayırıq ki, kim biz, əhəmiyyət vermir kim, heç kim. Nəyə? Onun dediklərinə. Deməli, suala cavab verməyən cümlə üzvü yox, tam suala cavab verdi. Bura haradır. Haradır sözünə sual vermirik. Çünki sualdır da özü. Burada mübtədadır. Amma xəbərdir. İkinci dərəcəli üzv deyil. Cavab B. B variantı. 12. 12-ci suala baxaq. Deməli, həmcins ismi xəbərlər işlənmiş cümləni müəyyən edin. Həmcins ismi xəbərlər. Göy üzündəki buludların üst tərəfi ağappaq, altı isə qaramıtıl idi. Ağappaq idi burada ixtisar olunur. Deməli, nə? Buludların üst tərəfi. Qaramıtıl idi, nə? Altı. Deməli, həm birinci xəbərin mübtədası var, həm də ikinci xəbərin mübtədası var. Ona görə bu, həmcins ismi xəbərlər deyil. Mürəkkəb cümlənin xəbərləridir. Hərəsinin öz mübtədası olduğuna görə. Həyətin ortasındakı güllər rəngbərəng, göz oxşayan, büyücətçi ətrə malik idi. Həyətin ortasındakı güllər rəngbərəng idi, göz oxşayan idi, büyücətçi ətrə malik idi. Deməli, malik idi nəyə ətrə, hansı ətrə büyücətçi. Fikir versək burada, baxın, xəbərlər bir neçə dənədir. Nə? Güllər. Bax, hamısının güllər rəngbərəngidir, güllər göz oxşayanıdır, güllər malikidir. Deməli, belə fikir veririk ki, burada elə dediyi var. Həmcins ismi xəbərlər var, ismi xəbərlərdir və sonunda həmcins ismi xəbərlər işlənmiş B variantı. Uzun müddət səfalı təbiət görməyən balacalar evə yığışmaq istəmir, həyətdə qaçışır, şənlənirlər. Burada da yığışmaq istəmir, qaçışır, şənlənir, feyli xəbərlərdir, atırıq. Bizə ismi xəbər lazımdır. Hərəcə çıxarılmış kitab köhnə idi. Köhnə idi nə? Kitab. Vərəqləri isə rütubətdən sapsarı olmuş. Nə etmişdi, sapsarı olmuşdu? Burada artıq feyli xəbər var, həm də vərəqləri, ayrıca mübtədası var. Atdıq bunu da. Çünki bizə nə lazımdır? Ayrıca mübtədə xəbər olanda tabisiz olur. O lazım deyil. Bizə həmciz lazımdır. Səbahəddin kişinin əşyaları, işarətləri stolun üstünə sərqə ilə düzülmüşdür. Düzülmüşdür nə?
Şirin alətdə əşyaları, iş alətləri. Deməli, burada da mübtədalar həmcinsidir, xəbərlər deyil. Cavab B. B variantına bir dənə kalp atırsınız, gedir. Bu arada, əgər belə sınaqlara görə təşəkkür eləmək istəyirsinizsə, təşəkkür yerimiz videonun altındadır. Daxil olursa orada yazırsınız, şərhlərinizi bol edirsiniz, bəyənirsiniz. Bu da bizim üçün sizlərin təşəkkürüdür, əgər eləmək istəyirsiniz, təbii ki. Deməli belə, bu arada çox yorğunam, həqiqətən çox yorğunam. Dilim topuq vurur. Beləliklə, bizə də aydın oldu ki, heç kim sənin şəxsi işlərinə qarışmayıb. Səninlə heç nə danışmayıb. Yalnız xəbərdarlıq edib. Əsas nitq hissələrinə aid olmayan sözlərin işlənmə ardıcılığını. Beləliklə, bu nədir? Modal. Mod yazaq elə bura. Sonra ki, daha doğrusu burada də bağlayıcı. Sonra ki də bağlayıcı. Sonra, kimsənin şəxsi işlərinə qarışmayıb, səninlə, heç kim sənin şəxsi işlərinə qarışmayıb, səninlə, lə də burada nədir, qoşma, danışmayıb, yalnız ədat. Deməli, seçirsiniz modal. Birinci gəlir, deməli nə? Modal söz, 4. Sonra gəlir bağlayıcı, 1. Təzədən yenə bağlayıcı var, onu burada görürsünüz. 4, 1, 1 olmadığına görə ikisini bir sayacaq. Sonra gəlir nə? Qoşma. 4, 1. Yoxsa tabelik bağlayıcısı var da burada. Tabelik bağlayıcısı var. Tabesizlikdir bu, bu da tabelikdir. Ona görə 3. Sonra gəlir qoşma 2. Burada la var idi. Sonra gəlir nə? Yalnız ədatı. Bu da 5. 4, 1, 3, 2, 5. Y variant. Növbəti sualınıza baxaq. 14-cü sual. Deyə verilmiş cümlələrdə feil-sifət tərkiblərinin sintaktik vəzifələrinə əsasən uyğunluğu müəyyən edin. Feil-sifət tərkiblərinin sintaktik vəzifəsinə. Dünən kəndə göndərdiyim məktublar hələ də yola salınmayıb. Yola salınmayıb nə məktublar? Hansı məktublar? Dünən kəndə göndərdiyim. Bu nədir? Təyin vəzifəsindədir. Bunu yazaq təyinə. İndi məni bu məsələdə qınayan sabah eyni əməli törədəcək. Törədəcək kim? İndi məni bu məsələdə qınayan mübtədə vəzifəsində. Beni yazdıq bura. Dünəndən yağan güclü yağış əkinə də zərər vura bilərdi. Nə edərdi? Zərər vura bilərdi. Nə? Yağış. Hansı yağış? Dünəndən yağan, bir də güclü. Deməli, burada da nədir? Təyin vəzifəsindədir. Burada yazaq C. Sonra, dedik, kombaynların əkin sahələrinə təhvil verilməsi gecikdirildiyindən məhsullar da tələf olmuşdur. Tələf olurdu. Tələf olurdu nə məhsullar? Nə üçün? Kombaynların əkin sahələrinə təhvil verilməsi gecikdiyindən. Gecikdiyi. Bu da feil-sifət burada səbəb zərfliyi vəzifəsindədir. Deni bura yazaq. Sonra yedə deyir, indi işlərinizin yaxşı alınmasının əsl səbəbkarı bir zamanlar dəstək olduqlarınızdır. Burada xəbər vəzifəsindədir. Nə deyir? Bir zamanlar dəstək olduqlarınızdır. Nə? İndi işlərinizin yaxşı alınmasının əsl səbəbkarı. Burada xəbərdir, xəbər də demək. Ona görə yenə heç birinə götürmürük. 1-ə, 2-ə, 3-ə, AC. C variant. 15-ci suala baxaq. Belə suallardan biraz ehtiyatlı olun. Biz də belə suallar çox işlədirik, yəni var testlərimizin arasında. Amma belə suallar ümumiyyətlə qəbulda filan çox düşür. Test toplusunda da var bunlardan. Bunu bilsin neçə dənə sual işləmiş işləyirik. Yəni belə sualları 4 dənə sual verin. 4 dənə sual. Hansılarda olar? 1 sual, 2 sual, 3 sual, 4 sual. Təsəvvür edirsiniz. 2 cümlə verir 3 bucaqla. Birinci cümləyə aid doğruları istəyir, yanlışları istəyir. Sonra ikinci cümləyə aid doğruları istəyir, yanlışları istəyir. Ona görə 4 sual kimi baxasınız. Hər biri ayrı-ayrı. Deməli, bizə nə deyib? Uyğunsuzluq.
səhvləri tapacağıq. Doğruda, mən bayaq da eləmişdim, doğruda yanlış, yanlışda doğru. Bunu götürəcəyik. Burada yanlışı, burada doğrunu. Tərsini eləyəsiniz. Çünki uyğunsuzluq deyir. Həmciz xəbərli sadə cümlədir. Birinci üçün deyir. Azərbaycan xalqının dünya sivilizasiyasına bəxş etdiyi nadir töhfələrdən biri də Qobustan gəmiqaya təsvirləri həmçinin epigrafik abidələrdir. Nədir? Abidələrdir. Nədir? Gəmiqaya təsvirləridir. Nə? Azərbaycan xalqının dünya sivilizasiyasına... Töhfələrdən biridir. Töhfələrdən biri hansı töhfələrdən nadir, bir də hansı Azərbaycan xalqının dünya sivilizasiyasına bəxş etdiyi. İndi fikir versək, həmçiz xəbərli cümlədir mi? Doğrudur. Bizə burada yanlış lazımdır. Bu doğrudur. Sonra, nümunədə iki bağlayıcı bir ədəd var. İki bağlayıcı bir ədəd hanı? Də bağlayıcıdır, və bağlayıcıdır, həmçinin bağlayıcıdır. Səhvdir. Sonra, bu tərəfə baxaq. Birinci cümlə ilə bağlı baxırıq, hələ ikinci cümləyə baxmırıq. Yanlışlarına baxaq, görünə yazıq. Xüsusi isimlər qeyri-müəyyən yerlik haldadır. Xüsusi isimlər Qobustan və Gəmiqaya təsvirləri, Gəmiqayanın təsvirləri, Qobustanın təsvirləri. Bir də Azərbaycan xalqı, Azərbaycan xalqı. Bu doğru fikirdir, doğru fikirdir. Sonra deyir ki, nümunədə əşyanın miqdarını bildirən nitq səsi işlənməmişdir. Birinci nümunədə əşyanın miqdarını bildirən töhfələrindən biri. Aha, işlənməmişdir. Amma var axı, bu səhvdir də. Çünki biri sözü saydı orada. Deməli, bunu da götürük. Qutardıq buradan. İndi bizim cavabımıza baxacaq axırda. İndi ikinci cümləyə baxaq. Bizim xalq vətəninə, torpağına bağlı qəhrəmanlar yetişdirən xalqdır. Deməli, xalqdır. Nə xalq? Hansı xalq? Bizim xalq. Necə xalqdır? Vətəninə, torpağına bağlı qəhrəmanlar yetişdirən. Hamısı tərkibdir. Baxaq görək. Həmciz tamamlıqlar işlənmişdir. Həmciz tamamlıq hanı burada? Tamamlıq var ki, heç həmcinsiz də olan. Yanlışdır. Baş üzvləri eyni nitq səsi ilə ifadə olmuşdur. Burada da xalq, burada da xalq. Doğrudur. Sonra deyir ki, indi yanlışına baxaq ikinci cümlənin. Nümunədə iki sifət, bir feili sifət işlənmişdir. İki dənə sifət varmı? Deməli, iki sifət bağlı, bir də qəhrəmanlar sözləri sifətdir. Bir dənə də yetişdirən feili sifəti var. Ona görə bu doğrudur. Sonra yerlik halda olan isim də işlənmişdir. Yerlik halda olan isim var mı ikinci cümlədə? Əvəzlik var bizim. Yoxdur. Bu da yanlışdır. Bizə burada doğrularda çünki uyğunsuzluq deyil. Doğrularda biz yanlışı götürəcəyik. 2, 3. Burada da doğruları götürəcəyik tərsində. 5, 7. 2, 3, 5, 7. A variantı. Sonra 16-cı suala baxaq. 16-cı sualda nə deyir? Bunu da örtüm ki, bizim dər gəlməsin. Deməli, yalnız baş üzvlərdən ibarət cümləni müəyyən edin. Səslər gəlməsin, daha doğru sözləri yox. Baş üzvlərdən ibarət. Yalnız baş üzvlər. Sərin su tapa bilmədi. Tapa bilmədi nəyi? Suyu. Necə suyu sərin? İkinci dərəcəli üzv var, tamamlıq var. Təyin var, atdıq. Xalq hərəkatının ən qızğın çağları indidir. İndidir nə? Xalq hərəkatının, deməli, ən qızğın çağları. Elə budur da, mübtəda xəbər B variantı. Bu əhvalat çoxdan olub. Nə edib olub, baş vermək mənası. Nə əhvalat, hansı əhvalat bu, nə vaxt çoxdan. İkinci dərəcəli üzvlər var. Qışda gəldilər. Gəldilər nə vaxt? Qışda. İkinci dərəcəli üzv qışda var. Dağa qalxan, deməli, qaçaqlar kəndlilərin haqlarını müdafiə edirlər. Müdafiə edirlər kim? Qaçaqlar. Hansı qaçaqlar? Dağa qalxan. Nəyə? Kəndlilərin haqlarını. Deməli, ikinci dərəcəli üzvlər var burada. B variantı cavab. Cavab B. 17. 17-ci suala baxaq. İki leksik, iki qramatik şəkilçidən ibarət olan sözləri müəyyənləşdirək. Hazır, hazırla, hazırlan, hazırlanmışdır. İnan, inandırmışdır. Yat, yataq, yataqdakı, daki, larım, aha,
Kəs, kəsiş, kəsişdir, kəsişdiricilərdən. Biç, biçin, biçincilərdir. Deməli, iki leksik, iki qrammatik olan. 1, 3, bir də 4. Hani o, D variantı. 1, 3, 4. O birilərdə şəkilçi ya çoxdur, ya azdır, say yoğun gəlmir. Tabiəsi mürəkkəb cümlələrdən hansının tərkib hissələri ardıcıl baş verən hadisələr sadalanır. Yəni, ardıcılıq əlaqəsi var. Havaya yüksələn raket güclü alov püskürür, yavaş-yavaş səmanın dərinliklərinə doğru irəliləyirdi. Püskürürdü nə raket, irəliləyirdi nə raket. Eyni müqtədə olduğu üçün mürəkkəb deyil. Ardıcıl baş versə də belə götürmürsünüz. Çünki eyni müqtədədir bu, sadə cümlədir. Salondakılara müraciət olundu, heç kimdən səs çıxmadı. Nə etdi müraciət olundu kimə salondakılara? Nə etdi? Səs çıxmadı. Çıxmadı nə? Səs. Kimdən? Heç kimdən. Deməli, tabiəsi mürəkkəbin tərkib hissələri ardıcıl baş verir. Ardıcıl baş verir mi? Salondakılara müraciət olundu. Amma heç kəsdən səs çıxmadı. Bura amma qoya bilərsiniz. Ona görə də bu oldu nə? Qarşılaşdırma. Bu da deyil. Saxlancıların texniki vəziyyəti yaxşı deyildi. Oradakı məhsullar xarab olurdu. Niyə məhsullar xarab olurdu? Çünki yaxşı deyildi də texniki vəziyyət. Burada da səbəb nəticə var. Atdıq. İbrahim bəy həyətə daxil oldu. Oradakılar hörmət əlaməti olaraq ayağa qalxıb salamladılar. Daxil oldu kim? İbrahim bəy. Salamladılar kim? Oradakılar. Mübtədə xəbəri ayrı-ayrı var. Və eyni zamanda... Deməli, fikir versəz, ardıcıl baş verir. Birinci İbrahim bəy həyətə daxil olur, sonra oradakılar onu salamlayırlar. Deməli, cavab D variantı. Kəndə çatdı, atının tövlənin qarşısındakı ağaca bağladı, sonra sürətli adımlarla yuxarı qalxdı. Deməli, bax çatdı, bağladı, qalxdı, hamısını kim edib? O, buraxılan o. Ona görə də bu cavab da uyğun deyil, çünki bir nəfərə aid hamısı müqtədələr. Cavab D. Hamısı, bax, sual tipləri belə olmalıdır, qəbulda da belə olacaq. Bax, taparan suallardır. Videonda çəkirəm, olur 1 saat. Gəl, bax da. Uyğunsuzluğu müəyyən edin. Mən də çalışıram, ətraflı izah edeyim. Ona görə biraz videomuz uzun alınır. Xəbər yalnız feyli xəbərli olur əmr cümləsində. Əmr cümləsi, bəli, yalnız feyli xəbərli olur. Başqa da ola bilməz. Ancaq əmr şəklində olur xəbər. Leksik mənəyə malik olmayan sözlər bir cümləyə bərabər fikir bildirə bilər. Düzdür, fikir olaraq düzdür, amma qabana yazıb adlıq cümlə. Adlıq cümlə deyil axı bu. Bu adlıq cümlə deyil, amma söz cümləyə aiddir bu. Leksik mənəyə malik olmayan söz, ədat modalında fikir bildirə bilər, yəni cümlə ola bilər. Bu səhvdir deməli, adlıq cümlə deyil. Xəbər həmişə üçüncü şəxsin cəmində olur, qeyri-müəyyən şəxs üzrünə. Xəbər üçüncü şəxsin cəmində olur, qeyri-müəyyən şəxs üzrünə həmişə üçüncü şəxsin cəmində olur. Xəbər ikinci şəxsin təkində ola bilər, müəyyən şəxs üzrünə, bir də ümumi şəxs üzrünə. Bu da düzdür, problem yoxdur. Müəyyən şəxsinin, ümumi şəxsinin xəbəri ikinci şəxsin təkində ola bilər. Köməkçi nitqlərinin köməyi ilə də yaranır. Sual və nida cümlələri. Bəli, sual ədatlarının və nidaların köməyi ilə yarana bilər, doğrudur. Deməli, ismi xəbərə aid ola bilməz tamamlıq. Niyə olmur ki? İsmi xəbərə də aid olur, feyli xəbərlərdir. Bu səhvdir. Deməli, səhvləri uyğunsuzluqları deyirdi. Ona görə 2 ilə 6-nı götürürük A variantı. 20-ci suala baxaq. Uzun müddətdir ki, yol sarıdan bəxti gətirməyən kəndə yeni yol çəkilmişdi. Uzun müddətdir ki, bəxti gətirməyən kəndə yeni yol çəkilmişdi. Uzun müddətdir ki, nə? Yəni, tabiəli mürəkkəb cümlədir, baş cümləsi birincidir, ki ilə bağlanır. Bizə görə nə deyirik? Bəlkə təsirfənən feil ilə bağlı deyir. Təsirfənən feil. Burada da deməli, yol çəkilmişdi. Bunu deyir də. İcbar növdədimi? Çəkdirilmişdi. Çəkdirilmək icbar deyil. Çəkdirmişdi demir. Çəkdirilmişdi. İl var orada. Ona görə icbar deyil. Bizə doğrunu istəyir. Səhvdir. İdi kömək sözündən işlənibmi? Bəli. Mışdan sonra d var. İdi də o.
Sözün kökü və düzəldiyi nitqsələri fərqlidir. Sözün kökü çək, axırıncı leksikdən qabağa baxırıq, çəkdiril. İldən qabağa baxırıq, feildir. Deməli, sözün kökü ilə düzəldiyi nitqsəsi fərqlidir mi? Xeyr, kişisə feildir. Bu səhvdir. Fərqli deyil, eynidir. Keçmiş zamandadır mı? Mış işlənib, bəli, keçmiş zamandadır. Nəqli keçmişdir. İki leksik, iki qramatik. O da düzdür mü? Düzdür. Doğrudur. Bizə lazımdır 2, 4, 5. O da B variantı. Doğrular istəyirdi çünki. 21-ci suala baxaq. Deyir ki, həmci sözləri bağlayıcı ilə... Aha, bax, suala diqqət yetirən. Cümlənin özünü demir. Deyir, həmcins üzvləri bağlayıcı ilə əlaqədən cümləni müəyyən edir. İsti hava kəndləri təndidir, taxılın biçilməsini çətinləşdirirdi. Bağlayıcı yoxdur burada, heç ona görə bu cümləni atdıq. Bunun hamısı özünün hava eləyirdi, bu düzdür, həmcins xəbərlidir, amma bağlayıcı yoxdur. Nənə nağıl danışır, nəvələr isə səssizcə və maraqla ona qulaq asırlar. Deməli, baxın, burada birinci bura baxaq. Danışır kim nənə? Nəvələr isə qulaq asırlar. Qulaq asırlar kim? Nəvələr. Düzdür, mürəkkəb cümlədir. Amma həmcins üzvləri bağlayıcı ilə əlaqələnən cümlə deyir. Demir ki, bizə mürəkkəb olsun, sadə olsun. Əsas olsun, həmcins üzvləri bağlayıcı ilə əlaqələnsin. Fikir versə, səssizcə və maraqla ona qulaq asırlar. Necə səssizcə, necə maraqla. Və aralarında və bağlayıcısı var. Deməli, həmcins üzvləri bunun, həmcins zəhbikləri bağlayıcı ilə əlaqələnib də. Düzdür mü? Özü mürəkkəb cümlə olsa belə, tərkibində olan həmcins üzvlər bağlayıcı ilə əlaqələnir. Cavab B variantıdır. İmtahanda bu sualı çox səhv eləyən var idi. Birdən qapılar taybatay açıldı və masanın üstündəki güldan açdı. Burada da fikir versə, cümlələr həmcins üzvlər deyil, cümlələr bir-birinə bağlayıcı ilə bağlanıb. Açıldı nə? Qapılar. Açdı nə? Güldan. Ayrı-ayrı müftədə xəbəri var, mürəkkəbdir. Kitablarını özü sərgiləyir, təqdim edir, satırdı. Sərgiləyir, təqdim edir, satır. Kim özü? Burada da həmcins xəbərlər var, amma bağlayıcı yoxdur. Bizə bağlayıcı ilə deymişdi. Şəhərdə gün-gündən binalar göylərə baş qaldırır və görkəm dəyişirdi. Deməli, nə edir? Baş qaldırır. Nə? Binalar. Dəyişirdi nə? Görkəm. Ayrı-ayrı mübtəda xəbərləri var bu cümlənin. Yəni, bu cümlədə cümlələri bir-birinə bağlı. Həmcins sözləri deyil. Bağlayıcı olsa da cümlələri bağlı. Belə, cavab nə oldu burada dedik? Deməli, B variantı. Düzgün yazılmış sözlər. Böhtan bu səhvdir. Briefing düzdür. Binokul düzdür. Perron düz yazılıb. Pərişanda da burada i olmalıdır, səhvdir. Deməli, 2, 3, 4 cavabı doğrudur. Cavab D variantı. 23-ə baxaq, açıq sualdır. Mübtəda haqqında doğru fikirləri müəyyən edin. Cümlədə heç bir cümlə üzvündən asılı deyil. Bəli, mübtədalar heç bir cümlə üzvündən asılı deyil. Xəbəri belə ondan asılı o cümlənin. Həmişə cümlənin əvvəlinə gəlir, həmişə yox. Yer dəyişmə ola bilər. İkinci dərəcəli üzvlərlə əlaqələnmir, amma təyinlə əlaqələnir, axı bu da səhvdir. Yalnız adlıq halda olur. Bəli, mübtəda başqa halda olmur, ancaq adlıq. Başqa halda ola bilməz. Feillə ifadə oluna bilmir, səhvdir. İndi deyəsiniz, niyə? Feil sifət, axı məstər feil sifət mübtəda olur. Ona görə bu da səhvdir. İfadə oluna bilmir, deyir. Doğrunu demişdi bizə. Doğruda 1 ilə 4-dür. Cavab olacaq 1, 4. Növbəti 24-cü suala baxaq. 24. Uzlaşma əlaqəsi olan cümlələri müəyyən edin. Uzlaşma əlaqəsinin iki yeri var. Bir, mübtədə xəbər arasında, bir də ikinci, üçüncü növ, təni sözləşmələrin arasında olur. Biz nə axtarırıq burada? Mübtədə xəbər olsun bir cümlədə, ya da ki, ikinci, üçüncü növ təni sözləşməsi olsun. Bu uşaqları həmişə burada oynayan görürəm. Görürəm kim? Görürəm, nə edirəm? Kim? Mən. Mübtədə yoxdur. Bax, fikir verin, mən sözü yoxdur. Görürəm mən. İkinci, üçüncü növdə yoxdur. Burada uzlaşma yoxdur. Sonra da deyirlər ki, havanı körləyirlər. Körləyirlər onlar, mübtədə yoxdur. Deyirlər kim onlar, burada da mübtədə yoxdur. Ona görə uzlaşma yoxdur. İkinci, üçüncü növdə yoxdur. Məktublara hələ də baxılmayıb. Baxılmayıb nəyə? Məktublara. Bu da şəxsi cümlədir, bunun da mübtədası yoxdur, nə də ikinci, üçüncü növ yoxdur ki, orada uzlaşma götürək. Olmaz.
Danışıqlar yaxşı nəticə göstərir, fayda verir. Nə edir? Yaxşı nəticə göstərir. Nə danışıqlar? Danışıqlar. Danışıqlar müftədə olduğuna görə deməli uzlaşma əlaqəsi burada var. Biri 4-dür müftədən xəbər arasında. Deyəsiniz ki, danışıqlar cəmdədir xəbər təkdə. Nə oldu? Çünki biz kəmiyyətə görə uzlaşma pozulub bu cümlədə. Amma kəmiyyətə görə uzlaşma pozulsa da, amma ümumilikdə uzlaşma əlaqəsi var. Yəni şəxsə görə uzlaşma. Bu da üçüncü şəxsdədir, bu da üçüncü şəxsdədir. Biri, ümumiyyətlə, müftədə xəbər harada varsa, orada uzlaşma əlaqəsini götürün, geçsin. Son dövrlərdə göstərilən tamaşalara maraq artıb. Artıb nə edir? Nə maraq? Elə burada maraq müftədədir, artıb da xəbər, müftədənin xəbər arasında uzlaşma var. 4-5, cavab olacaq 4 və 5. Bak, kaşaq sualıydı. 25-ci suala keçək, hansı nümunələrdə ədat işlənmişdir? Ədat. Hava buludlu olsa da, da burada ədatdır. Sadan sonra işlənən da həmişə ədat olur. Deməli, biri birdir. Görünür belə məsələni nəzərdən qaçırmışıq. Burada ədat yoxdur, görünür var, o da modal sözdür. Bu barədə Rəşad bəydən məsləhət aldım mı? M var burada, M, ədat var. Biri də 3-dür, ədat işlənən. Bəli, dediklərinizin hər biri doğrudur, yalan yoxdur. Bəli burada nədir? Ədatdır. Bunu da götürürük. Bəli ədatı var, yəni təsdiq inkar ədatlarında var. Hamı, yəni bütün vətəndaşlar bura, bu vətən üçün çalışmalıdır. Yəni burada sual ədatı deyil, bağlayıcıdır. Bunu götürmürük. Deməli, 1, 3, 4-də ədat var. 1, 3 və 4-də ədat var. 26-cı suala baxaq. Mürəkkəb əvəzli işləmiş cümlələri müəyyən edin. Bir neçə məktub stolun üstündə qalmışdı. Burada mürəkkəb əvəzli yoxdur. Bir neçə saydı, ona baxın. Heç kim belə ağır iş girişmək istəməzdi. Heç kim var, burada mürəkkəb əvəzlik var. Heç kim, hər kim 100 il yaşamasa günah onun özündədir. Hər kim var, hər kim, burada da qeyrməyən əvəzlikdir. Burada iştirak edən hər kəs vaxtının səmərəli keçirir. Burada da var hər kəs, mürəkkəbdir və əvəzlikdir. Özünüzü yormayın, bugünkü işiniz almayacaq. Burada da özünüzə əvəzlik var, amma mürəkkəb deyil. Deməli, oldu nə? 2, 3, 4. Cavab 2, 3, 4. Növbəti sualımıza baxaq mı? Baxaq. Bu da elə çətin sual deyil, elə sözünü uyğunlaşdırırsınız. Zərfə vəz eləyib, sifətə vəz eləyib, ismə vəz eləyib. Biz də elə danışmalıyıq ki, necə elə? Burada elə danışmalıyıq, feylin yanında gəldiyi üçün zərfə vəz eləyib. Bunu yazaq bura. Elə səhər açılan kimi fərmanı da çağırdı. Elə burada ədatdır, ümumiyyətlə bunu çıxacaq, heç birini yazmırıq. Alimlər məsələni elə həll etmək istəyirlər ki, necə həll etmək istəyirlər? Elə həll etmək feylinə aiddir. Bu da zərfi əvəz edib. Bunu da yazaq bura. C, A, C. Dedi, deyir ki, eləsini gətirmək lazımdır ki, bu işə həvəslə girişsin. Eləsini kimi, eləsini burada nədir? İşarə əvəz edir, isim əvəz edir. Deməli, belə, deyini bura yazdıq. Sonra fəslin əvvəlində elə havalar gördük ki, elə havalar. Necə havalar? Havalara aid, ismə aiddir, orada da sifətə əvəz eləyib. İsmin qarşısında gəldi. Deməli, Y. 1-ə A, C, 2-yə Y, 3-ə də D. Belə, növbəti sual artıq mətnlərdir. Bu mətni mən sizlər üçün oxumuram. Özünüz ekranı saxlayıb oxuya bilərsiniz. Həz Aslanov haqqında bir mətndir. Ekranı saxlayın, oxuyun. Əgər o işləmək istəyirsinizsə. Belə, buranı da saxlayıb oxuya bilərsiniz. Və belə, suala baxaq. Altından xətt çəkilmiş cümləyə əsasən cədvəli tamamlayın. Cümlədə düzgün işlənməyən söz həmin sözün yerinə işlənməli olan söz. Düzgün işlənməyən söz hansıdır görək bu altından xətt çəkilmiş cümlədə. Cümlədə deyir ki, Həzinin dostu Rus sabiti Klimenko'nun dediyinə görə Aslanov Baqramyanın yanından çıxıb öz hissəsinə gəlir və dincəlmək üçün xüsusi quraşdırılmış maşına oturur. Burada xüsusi quraşdırılmış
Yox, xüsusi hazırlanmış olmalıydı. Ona görə quraşdırılmış sözünün yerinə burada bu sualda bura yazırsınız. Düzgün işlənməyən söz quraşdırılmış. Əvəzləyən hazırlanmış. Əvəz sanıb, bundan da işiniz bitir. Sonra 29-cu suala baxaq. Mətndəki məlumatlara əsasən Həzə Aslanovun ölümünün Baqramyanın planı olduğunu əsaslandırın. Burada iki məsələ var da. Əsas Baqramyanın yanından çıxan kimi gedir, deməli, onun tankı, daha doğrusu maşını atəşə tutulur. Onu göstərə bilərik. Həm də Baqramyanın tabeliyində idi, amma müstəqil şəkildə vəzifə verilir ona. Bu da onun təbii ki, Baqramyan da erməni də onun paxılığına səbəb olar. Onları yaza bilərsiniz. Belə. Burada bunu yazırsanız ki, keçərlidir. Verilmiş mətnə əsasən cədvəli tamamlayın. Müddəa verib ki, müharibədə müxtəlif xalqların fərdləri eyni cəbhədə vuruşurlar. Faktlar göstərməyə ki, müxtəlif xalqlardan nümayəndələr olsun. Bilirik də burada Həzə Aslanov məsələn Azərbaycanlıdır yaza bilərsiniz. Sonra yaza bilərsiniz Baqramyan ermənidir yaza bilərsiniz. Və bir də kim yaza bilərsiniz? Rus zabiti Klimenko. Klimenko da Rusdur. Fərqli xalqlardandır. Beləliklə də qutardı mı suallar? Bəli, bitdi. Bunlar artıq tarix suallarıdır. Bu qədər. Növbəti videolarımızda görüşərik. Bəyənməyi və şərh yazmağı da unutmayaq.